bilirsiniz? Siz məni çağırmışsınız. Nə var, nə yox, nətəsən? Siz niyə telefonla zəng edib ağlayırsınız? Nə ağlayırsan? Mənim iki balam var. Siz hansı tərəfdən? Hansı? Adamdan, şəhər Zülfəciyyə küçəsindən, ev 22-in vanlayı. Vaxtı işəm məskunlaşmışam. Neçə ildir burada yaşayırsan? Burada 9 ildir yaşayıram. Burada da belə də evlər var da, hə? Bəli, 16 ailə yaşayır. Bura nə gedir? Bura bitimin Əqədi rayon, Dərnəgül ev tikmə kombinatı 3. Siz burada neçə ildir yaşayırsınız? Burada 9 ildir yaşayıram. Nə qədər söylə pul alsan? 2 balam alır. 2 balanı siz almırsınız özünüz? 60 manat. 60 manat alırsınız da 3 nəfər alırsınız. Bəli, bəli. 60 66 manat, 22 manat. Kommunal qeydiyyatınız da burada. Bəli, hər bir şey. Onlar sizin evinizə girir. Ay, Ayrasa, sən də gəl içəri bala. Get içəri ol. Tələsmə, anam, tələsmə. Sən burada yaşayırsan? Bəli, bəli, burada yaşayıram. Neçə ildir burada yaşayırsan sən? 9 ildir, bax, 2 övladımdan burada yaşayıram. Keç içəri, keç. Allah sağ ol, səbəb. Sağ ol. Qalın. Salam qızım, nətəsən? Bu qız sizin qızınızdır. Burada oxuyur, harada oxuyursan sən? Bu da sənin ol. Bəli, bəli. 48 ömrəli. Füzuli məktəbində oxuyur. Məcbur qarşı qoyur. Sən də orada oxuyursan, qaqaş da orada oxuyur. Gəl söz söylə, sən gəl, gəl. Bu 4-də oxuyur, bu 5-də oxuyur. 4-də oxuyur. Bəli. Bir dəqiqə belə dur. Bura neçə kvadratdır? Bilmirəm, qurban olum sənə. Neçə, bax burada da yatırsın sən? Və televiziyada məlumat sat almaq üçün ara girirsən. Bir dənə, belə, bəli, bir dənə bax televizorum var. Ballarım ondan televizora baxır. Özüm işləyirəm. Bura da sizin iş qapıdır. Harda işləyirsən anam? Töyük yerinə xadimət işləyirəm. Sənə qurban olaram. Günüm 12 manatın maaşı işləyirəm. Bax qardaş, buna bax. Bir dəqiqə qardaş, bir dəqiqə xahiş edirəm. Bir dənə söyləsin, xahiş edirəm. Mən qadınlarla danışanda ikilə gəlməz. Xahiş edirəm. Bura da sizin hamamınız. Bəli, bəli, hamamımızdır. Baxsınlar. Baxsın. Qaçqınlar komitəsini keçmiş rəhbərliyi. Baxın, görün cəmaatın başına nə oynaşmışsınız. Mənə də öldürərsiniz də. Başıma güllə də vursanız da mən gələdə deyəcəm. Ölkəm başçısı, cənab prezidentin yaratdığı şəraiti, ölkəmizə, dövlətimiz yaratdığı şəraiti siz yeyib dağıtmışsınız. Qaçqınlar komitəsini keçmiş rəhbərliyi. Baxın baba analarımızın gününə. Ay ağlayıram mən arxada, öldüm mən burada. Siz gəlin, hara deyirsiniz, prokurorluğa çağırsınız, gəlin. Hara deyirsiniz, gəlin. Buna cavab verəsiniz. Buna cavab verəsiz, kommunal qeydiyyat aparmışsınız. Bu boyda, burada kommunal qeydiyyata görə yarayır bu insan. 9 ildir bu məktəb. O uşaq niyə öskürür? Nədir? Hə, nəsə, xəstədir də, asmadı. Asmadı, ağzı ya. Niyə ağlayırsan? Otur görüm qızım. Sən bu uşaqda ağlama. Ağlama, eşidirsən. Eşidirsən bacım, ağlama. Mən buradayım, yanımdayım, narahat olma. Həkimə aparmışsa? Sənət yox, aparmışsan həkimə. Sənət düşür çox. Hara aparmışsan? Və qan köçürtmənin üstündə olmuşam. 20 nömrə aldı çox. 20 yanvarda 5 dəfələrlə yatıb ciyarımın suyu qurutublar. Asmadı. Allergik asmadı. Sən bunu hazırla. Sən hansı yerdə? Hardadır sən? İş yerin hardadır? Töyük yerin mən gəlim, mən sənə bir gündən icazə alacağım sənə. 2 gün sənə icazə alacağım, maaşı da mən verəcəm sənə. Yaxşı, uşağını şeylə aparaq, həkimlər yoxlasınlar uşağı. Mən gözümdən görüb. Olduğu nömrəmi də bilirsən məni. Mənim yaxşı. Telefonum yoxdur. Qonşulardan götürsən, mən verəcəm sənə. Yaxşı. Yadında bir şey saxla. Azərbaycan dövləti var. Bizim kimi Azərbaycan dövlətinin sənin, baba, sənin qardaşların var, övladları var. Yadında saxla onu. Azərbaycanın prezidenti var, İlham Heydaroğlu Əliyev. Unutma ha bu sözü. Heydar Əliyev fondu var. Məcburi köçkünlərə də şərait yaradılır. Sənə də verməlidir. Düşür. Qaldı yox, qaçqınlar komitəsi. Keçmiş rəhbərlik hamısı cəzasını çəkməlidir. Hamısı düzəlir. Mən bağlayıram. Sabahları sən uşaq hazırda. Yaxşı. Mən dura bilmirəm heç burada. Oldu, sağ olun. Bax bu Rövşən müəllimin də qəbuluna səni salacam. Oldu. Səni salacam, get Rövşən müəllimə də cəmaatın adından da paqa oranın ərizəsini verərsən. Oldu, sağ olun.